Davamlı peşəkar inkişafla əlaqədar 250 kredit balı yığan həkimlər və əczaçılar sertifikasiya imtahanından azad ediləcəklər. Pakistan ordusu Hindistandan artan hərbi gərginlik fonunda döyüş hazırlığını artırmaq üçün təlimlərə başlayıb. PKK terror təşkilatının ləğvi və tərk silah edilməsi ilə bağlı toplantı aprelin 27-sində keçiriləcək. Yaxın vaxtlarda bölgələrdə əlavə tibb sahəsi üzrə kolleclərin açılması üçün təhlillər aparılacaq. Bu barədə Səhiyyə Komitəsinin iclasında bildirilib. Prezident İlham Əliyev keçmiş Ermənistan-Azərbaycan münaqişəsinin həllində tam iflasa uğramış ATƏT Minsk qrupunun və onunla əlaqədar olan bütün təsisatların ləğv edilməsinin vaxtının artıq çoxdan çatdığını, Ermənistan tərəfindən də bu xüsusda addımların atılmalı olduğunu qeyd edib. Yəmən Husiləri son 6 həftə ərzində ümumi dəyəri 200 milyon dollar olan ABŞ-yə məxsus pilotsuz təyyarəni vurublar. Bu da Husilərə qarşı əməliyyatlar zamanı ABŞ ordusu üçün ən böyük itkilərdən biridir.